Kürdəxanı qəsəbəsində məktəbə, bağçaya yaxın məsafədə yeni həyət evləri satışa çıxıb. 3 otaqdan ibarətdir. 2,2 sotda inşa olunub. Qarşısında eyvanı da var. Sağ tərəfdən evin arxasına, iki tərəfdən də zirzəmisinə keçid var. Həyətinə bir maşın rahatlıqla daxil olur. Ağac və gül əkmək üçün yerdə saxlanılıb. Sənəd də həm evin, həm torpağındır. Qiymət 82 min manat. Dəhliz, girişdə sağ tərəfdə mətbəx, hamam və sanitar qovşaq ikisi birlikdə. Bir otaq dəhlizin sonunda sağda yerləşir. İkinci yataq otağı və girişdə solda isə qonaq otağı. Qiymət 82 min manat, sənədi kupçadır, yerləşmə yeri Kürdəxanı qəsəbəsidir.